Amma əsələn dostlar, texnologiyə baxırsınız, mən Validlə çox adam soruşur rubrikasının növbəti buraxılışında. Xaricdən sifariş edərkən mümkündürmü biz pilotsuz uçan aparat sifariş edək? Yəni el arasında dron deyilir bu aparatlara. Onları sifariş etmək olar xaricdən, yoxsa yox. Sifariş edənlər necə sifariş ediblər? Bax, indi bu haqda danışacaq. Başlayaq. Bildiyiniz kimi AliExpress-də ürəyiniz istəyən texnika desəm, yanılmaram yəqin, almaq olar və o cümlədən də müxtəlif növ uçan cihazlar, müxtəlif növ dronlar, lap balacalardan böyüklərə qədər ən populyar markalarından biri olan DJI şirkətinin müxtəlif növ dronları var. Nisbətən kiçik və həvəskar çəkiliş üçün böyük, bahalı və peşəkar çəkiliş üçün nəzərdə tutulmuş modellərə qədər. Hamısını pulunu ödəyib sifariş etmək olar. Və onların hamısı da Azərbaycana gələcək. Lakin, dostlar, onları bura ölkəyə buraxacaqlar, yoxsa yox. Həm hə, həm də yox. Hə, çünki onların istifadəsi qadağan deyil ölkədə. Lakin, dostlar, müəyyən bir cihazlar var ki, onların istifadəsinin, yəni açıq şəkildə, geniş şəkildə istifadəsində məhdudiyyətlər var. Bax, dronlar da elə bu cihazların siyasına daxildir. Əslində, bir çox ölkələrdə, dostlar, dronların istifadəsində məhdudiyyətlər var. Haradasa bu daha sərbəst bir prosesdir və daha az sənəd icazə tələb olunur. Haradasa daha çoxdur. Bizdə, yumuşaq desək, az deyil məhdudiyyətlər və deyim ki, təxminən 2007-ci ilə qədər onların istifadəsi adi insan üçün demək olar ki, ümumiyyətlə əl çatan deyildi. İndi bu mümkündür. Amma bunun üçün icazələr almaq lazımdır. Mövcud qanunvericiliyə görə Azərbaycanda drondan istifadə etmək istəyirsinizsə, siz 6 yerdən icazə almalısınız. Belə ki, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən, Dövlət Təhlükəsizliyi Xidmətindən, Müdafiə Nazirliyindən, Xüsusi Dövlət Mühafizə Xidmətindən, Dövlət Sərhəd Xidmətindən və bu siyahıya son bir neçə ay ərzində xüsusi göstərişlə Daxili İşlər Nazirliyi də daxil olundu. Yəni artıq 5 yox, 6 idarədən siz xüsusi icazə almalısınız. Bu 6 yerdən icazə verilsə, rəsmi olaraq təbii ki, əlinizdə sənədlə gömrüyə onu təqdim edirsiniz və bu halda sizin dronunuz ölkəyə buraxılacaq və siz ondan istifadə edə biləcəksiniz. Bir çoxlarınız deyə bilərsiniz ki, nə üçün bu lazımdır filandır. Yəni, bu təbii ki, biraz ayrı mövzudur. Niyə belə ediblər və nə üçün və bu haqda mən öz versiyalarına deyə bilərəm təbii ki. Lakin yaxşı olardı ki, bunu səlahiyyətli insanlar bu haqda danışsın. Mən isə sadəcə deyim ki, reallıqda, yəni praktikada, dostlar, əgər siz dronu gətirmək istəyirsiniz və onunla çəkilişlər eləmək istəyirsinizsə, daha çox şansınız olsun deyə siz adi şəxs kimi yox, fiziki şəxs kimi yox, hüquqi şəxs kimi bu sözü gedən idarələrə müraciət edəsiniz. Yəni, kobud desək, siz bir şirkət olmalısınız. Yəni, bir studiya olmalısınız. Məsələn, siz peşəkar çəkilişlər aparmaq istəyirsinizsə, məsələn, siz hansı sənədli filmlər çəkirsiniz, hansı verişlər çəkirsiniz filan, o zaman sizin bir studiyanız olmalıdır. Və ya siz bu dronu hansısa studiyanın adına gətirməlisiniz ki, bəli, bu dron məhz elə bu studiyanın adına yazılsın. Bu mənada, yəni bu dövlət üçün daha etibarlı bir dron istifadə edən şəxs demək olacaq. Yəni, sadəcə olaraq mənim ürəyim istəyən vaxt istədiyim yerdə dronu qaldırıb çəkiliş aparacam. Bu mənada siz istəsəz icazə, yəni onun icazə alınma ehtimalı aşağıdır. Bunu bəri başdan deyirəm sizə. Bir çoxlarınız da məndən soracaq ki, bəs indikilər, bəyəm, hamının studiyası var, yəni indi əlində dronu olan. Onu deyə bilmərəm. Sadəcə olaraq mən internetdən bəzi məlumatları oxumuşam ki, bəzi insanlar hissə-hissə gətirirlər, burada yığırlar filan. Yəni, təbii ki, bunlar bəlkə də kimsə gətirə bilər, amma onun sabah siz burada istifadə etsəz və sizdən birdən-birə polis gəlib istəyə bilər, Daxili İşlər Nazirinin nümayəndələri. Qardaş, bu bir dənə sənin lisensiyaya baxmaq olar. Yəni, yoxlaya bilərlər sizdən. Sizdə icazə varmı drondan istifadə etməyə yoxsa yox? Və bir gün onu sizdən o tutanda, təbii ki, sizdə lisensiya olmadığı üçün indi bəlkə cərimə olacaq və bəlkə də, yəni bəlkə inzibati deməli məsuliyyətə cəlb olunacaqsınız. Baxır da indi siz onu harda uçurtmusunuz. Bəlkə də bu dronu konfiskasiya edəcəklər sizdən. Yəni pulunuz da batacaq dostlar və nəticədə böyük ziyan görə bilərsiniz. Ona görə mən sizə məsləhət görməzdim onu qeyri-qanuni istifadə edəsiniz. Hər halda əgər doğrudan da sizə dron çəkilişləri lazımdırsa, sizin iki yolunuz var. Ya
doğrudan da mən dediyim yolla onu rəsmi şəkildə gətirib onun lisenziyasını almaq, tüm bu sözü gedən orqanların icazəsini əvvəl almaq, daha sonra əlinizdə sənəd o drondan istifadə etmək, ya da ki, Bakıda mən bilən bir neçə yer var ki, onu arendaya verirlər, yəni rəsmi olaraq bunu icazəsi alan insanlar da yəqin ki, sizin üçün o çəkilişləri edirlər. Kiçik bir oyuncaq deyil, peşəkar çəkiliş üçün istifadə olunan və doğrudan da 100 və daha çox metr səviyyəsinə qalxa bilən cihazlardır. Onların istifadə etərkən müəyyən təhlükəsizlik qaydaları var ki, ona gərək riayət edəsiniz. Belə dostlar, ən populyar suallardan da biri bu idi. Çalışdım ona bildiyim qədər cavab verim. Video sizə faydalı gəldisə, ona like edin və kanala abunə olmağı unutmayın ki, yeni videoları qaçırmayasınız.